Dəyərli dostlar, hoş gördük sizleri təcili formada. Dəyərindən ən azı 5-6 min manat ucuzuna dostlarımız için ev təşkil etmişik. Gəlin proyektlə tanış olaq ilk öncə bu evin. Demək, qarşıda gördüyünüz bu hissə əsas giriş qapısıdır. Qapıdan evə daxil olduqda sağda evin mətbəxi yerləşir. 2 otaqlı, təmirli, yaşayışa hazır bir evdir. Cəmi 23.500 manata. Bir daha qeyd edirəm. Cəmi 23.500 manata. Demək, bu otaqda gördüyünüz bu stol çıxacaq ev satılarkən qalan yataq dəsti yenidir. Həmin yataq dəsti satılarkən evdə qalacaq. Bu evlə bağlı real ev alan dostumuz mənimlə əlaqə saxlasın. Gəlib yerində ətraflı məlumat alıb evə baxış keçirə bilərik. Evin xırda xərci var. Işıq və qazın sayğacı yoxdur. Qeyd edin biləsiniz ki, alan dostumuz onu özü qoymalıdır. Dəyərli dostlarımız, əmlak sahəsində qiymətlərin artan vaxtında öz fərqliliyimizi və prinsipial iş rejimimizi qorumağa çalışırıq ki, həm siz qazanasınız, yəni ev alan dostlarımız, həm də biz faydalı oluruq həm sizə, həm də özümüzə. Bunun əvəzində videoya baxan dəyərli dostumdan bir istəyim var ki, videonu bəyənsin və kanala abunə olsun. Qiymət 23.500 manatdır. Xırdalan şəhərində yerləşir, Avparka yaxın məsafədə yerləşir. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.